Hər vaxtınız xeyirli olsun, dəyərli vətənlər və dəyərli Azərbaycanlılar. Ölkə rəhbərinin qızı Leyla Əliyeva evə buraxıldı. Dəlixanadan evə buraxıldı. Bilirsiniz ki, bir müddət əvvəl Leyla Əliyevayı məhz ailə, hakim ailə dəlixanaya salmışdı. Bu barədə bir neçə video vermişdim sizlərə. Və bu arada bir söz deyim, bəzən bəzi insanlar sual verir ki, Süleyman Süleymanlı, bu material məlumatlar sizə hardandır? Yaxşı, qulaq asın. Bugün ölkədə, Azərbaycanda hansısa telekanalizasiyalar bu tipli materiallar verə bilirmi, verə bilmir. Hakimiyyət və hakimiyyətə işləyən hansı ki ölkədə nə qədər YouTube, mutub nə var, hamısı Azərbaycan hakimiyyətini işləyir. Bu bir mənalı şəkildə belədir. Hakimiyyət və hakimiyyətə işləyən kanallar sizcə hakim ailəyə toxunar mı? Necə ki, müxalifəti toxunmur. Təbii ki, avtobusdan söhbət gedir. Hakim ailəyə Azərbaycanda toxunmaq olmaz. Bu belə. Deməli, Leyla Əliyeva dəlixanadan çıxıb, artıq belə deyim, səhəti yaxşıdır, qaydasındadır, yerindədir. Amma belə bir mövzu da var ki, informator belə məlumatı belə göndərib ki, Leyla Əliyeva da yenə durduğu zaman, yəni öz-özünə dayandığı belə deyək də, öz-özünə dayandığı zaman gülmələr baş verir, nə bilim, bəzi xoşa gəlməz hadisələr baş verir, gözünü tez-tez belə eləyir. Gülür, nağarır, neyinir. Mənim privıçkalar qalıb belə deyək el arasında deyilən kimi. Amma gördünüz dünən getmişdi, yenə haradasa gəlmişdi, getmişdi. Ailəsindən Mehriban və İlham Əliyevindən Heydər Əliyev demişkən, dəyərli Azərbaycanlılar, heç bir-birinizə sual vermişsinizmi ki, yaxşı bəs balaca Heydər Əliyev hanı? Hə? Yaxşı da Süleyman yalan danışır, belə bilin. Balaca Heydər Əliyev hanı? Hə, qardaş? Bunun 6 yaşı var, 8 yaşı var ki, efirə çıxartmırlar. 10 yaşı var, 15 yaşı var, efirə çıxartmırlar. Maşallah, dana boyda gədədir. Burada nə var ki, niyə bunu hakim? Hakimiyyət yəni atası, anası çıxartmır, bir xalqla tanış eləmir, neynəmir? Sual işarəsi. Növbəti videoda deyəcəm. Pozitivdə qalın.